Dünyanın ən iri sümüyə sahib olan su canlısı ay balığıdır. Bu balıqların ən böyüyünün uzunluğu 3 metr, ağırlığı isə 2 tondur. Dərisinin qalınlığı təxminən 15 sm olan bu canlının üzərində 50 növdən çox parazit və mikroorqanizmlər yaşayır. Bunlar da ay balığının qaranlıqda parlamasına səbəb olur. Mülayim və tropik iqlimi olan sularda yaşayan nəhəng balığın görüntüləri Portuqaliyalı dalğıçılar tərəfindən lentə alınıb. Ay balığı ilə birlikdə üzərək onlar canlını daha yaxından çəkməyə nail olublar.